WhatsApp istifadəçilərin təhlükəsizliyini daha da artırmaq üçün yeni funksiyanı işə salacaq. Söhbət proqramın deskop və web versiyalarında işə salına bilən iki faktorlu autentifikasiyadan gedir. Bu mexanizmin əlavə edilməsi istifadəçilərin kiber cinayətkarlığın qurbanı olması riskini azaldacaq. Qeyd edək ki, yaxınlıqda smartfon olmasa belə WhatsApp-ın masaüstü kompüterlər və notebooklarda işləməsi istifadəçilərdə narazılıq yaratmışdı. Onlar bu təşəbbüsün hackerlərin işini asanlaşdıra biləcəyi ilə bağlı narahatlıqlarını dilə gətirmişdi. Bildirilir ki, WhatsApp hesabını masaüstü və ya web versiyada qeydiyyatdan keçirərkən 6 rəqəmli kodu daxil etdikdən sonra həmçinin şəxsi PIN kodu da tələb olunacaq. WhatsApp iki faktorlu autentifikasiyanı sadələşdirmək istəyir. Ona görə də Messenger-in yaradıcıları bu funksiyanı həm web müştəridə, həm də masaüstü versiyada tətbiq etmək üzərində işləyir. Eyni zamanda istifadəçilər parametrlərdə bu funksiyanı söndürməklə və ya aktivləşdirməklə iki addımlı giriş prosedurunu müstəqil idarə edə biləcəklər. Bu yenilənmənin həyata keçirilməsinin konkret vaxtı deyilmir, lakin onun hazırlığının ilkin mərhələdə olduğu vurgulanıb.